Türkiyədə quş qripi virusunun aşkarlanmasından sonra Dövlət Baytarlıq Nəzarəti Xidməti bu ölkədən gətirilən məhsullara nəzarəti gücləndirib. Qurum Türkiyədən ixal edilən quş əti və yumurtasından istifadə edilib edilməməsi məsələsinə də aydınlıq gətirib. Türkiyənin Mardin vilayətində quş qripinin aşkar olunması Dövlət Baytarlıq Nəzarəti Xidmətini hərəkətə keçirib. Qurum Türkiyədən gətirilən yumurta və quş ətinə nəzarəti gücləndirib. Həmin ərazi Mardin vilayətindən ümumiyyətlə ölkəmiz diri quş, quş əti və quşçuluq məhsulları almır. Amma Türkiyənin İstanbul bölgəsindən, yəni epizodik durumu sabit olan ərazilərindən damazlıq yumurta və quşçuluq məhsulları alınır. Daim həmin yer nəzarətdədir ki, kimsə nəsə gətirib eləməli olsa, biz onlara məhdudiyyəti qoya bilərik. Dövlət Baytarlıq Nəzarəti Xidmətinin sözçüsü Yolçu Xanvəlinin sözlərinə görə, aidiyyatı qurumlardan hələ ki, quş qripi təhlükəsi ilə bağlı xidmətə heç bir müraciət daxil olmayıb. Buna baxmayaraq, bəzi ölkələrdən quş qripi təhlükəsinə görə quş əti və yumurta idxalına qadağa qoyulub. Böyük Britaniyadır, Çindir, Vietnamdır. Yəni, hansı ölkələrdə quş qripi tüyan eləyirsə, həmin ölkələrdən quş əti və quş məhsulları eləcə də diri toyuğun və damazlıq yumurtanın gətirilməsinə məhdudiyyət qoyulur. Bu da daim olaraq həm Respublika Baytarlıq Laboratoriyasından mütəmadi gətirildikdən sonra mütəmadi yoxlanılır və əmin olduqdan sonra onun satışına icazə verilir. Yolçu Xanvəlinin sözlərinə görə, quşların miqrasiya vaxtına uyğun olaraq hər il monitorinqlər aparılır. Ancaq yoxlamalar zamanı indiyə də heç bir quşda H1N5 virusu aşkarlanmayıb. Yəni, hazırda Azərbaycana satılan quş əti və yumurta məhsullarında heç bir problem olmadığına görə vətəndaşların narahatlığı üçün əsas yoxdur.